Əlisa Qulamoğlu Hüseynov Azərbaycanda yazıcı, şair, filosof, tərcüməçi, tarixçi, yüksək intellektual biliyə malik dahi kimi tanınır. Lirik rayonun Zuvant mahalının yuxarı Gədik kəndində 1936-cı il avqustun 10-da doğulur. 1955-ci ildə Lənkəran şəhərinin 3 saylı orta məktəbini bitirir. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinin kitabxanaşünaslıq şöbəsinə daxil olur. 1999-cu il aprelin 28-də AMİA'nın Bəhmənyar adına təsəfə və hüquq institutunun elmi şurasının qərarı ilə Əlisa Nicata səmərəli elmi və elmi marif fəaliyyətinə görə fəlsəfə elmləri üzrə fəxri doktor adı verilir. 1955-ci ildə Ədəbiyyat və İncəsənət jurnalında Əlisa Nicatın Bircə Söz adlı ilk şeiri çap olunur. 1961-ci ildə yazıçının Gecəniz Xeyrə Qalsın Ulduzlar adlı ilk hekayəsi, 1964-cü ildə ilk şeirlər kitabı olan Yay Axşamı, 1970-ci ildə isə Bir Qız Üç Çınar adlı ilk hekayələr kitabı nəşr edilir. Yazıçı Elm və Həyat jurnalında redaktor və şöbə müdür vəzifələrində çalışır. 1983-90-cı illərdə Lənkəranda yaşayan Əlisa Nicat bu dövrdə Gərəksiz Əsarət Bayramı povestlərini qələmə alır. Bu tərəfin Makedoniyalı İskəndər Məhəmməd Tahirin Şeyx Şamil kitablarını tərcümə edir. SSR-nin süqutundan sonra Əlisa Nicat 1993-94-cü illərdə Turan jurnalını nəşr etdirir. Sonralar isə aktiv şəkildə yaradıcılığına davam edir. Müstəqillik dövründən sonra Əlisa Nicatın kitabları çap edilir. Qocaman fəlsəfə doktorunun bütün külliyyəti 55 cilddən ibarətdir. Bunlardan nağıllara dönən tarix, ruhların söhbəti, dünya filosofları, kədər şarabı və başqalarının da adlarını çəkmək olar.